Hörmətli izləyicilər, sizdən xahişimiz bizə dəstək üçün videonu bəyənməyi, paylaşmağı və şərh yazmağı unutmayın. Öncədən təşəkkürümüzü bildiririk. Dünən bəzi internet saytlarında qəhrəman şəhidlərimiz Raquf Orucov və Polad Həşimov haqqında 1992-ci ildə Türkiyə Cumhuriyyətində hərbi təhsil almağa göndərilməsi barədə əsassız xəbər və video paylaşılıb. Raquf Orucovun həyat yoldaşı Sevinc Orucova yayılan informasiyanın yanlış olduğunu bildirib. Raquf Orucovun ailəsi adından bildirirəm ki, şəhidimiz 1992-ci ildə Özbəkistanda Sovet ordusundakı xidmətini yarımçıq qoyaraq Azərbaycana gəlib. Doğma yurdu Ağdamın müdafiəsinə qoşulub. Şəhid, milli qəhrəman, Allahverdi Bağırovun batalyonunda xidmət edib. 1993-cü ildə anası erməni işğalçıları tərəfindən qətlə yetirildikdən sonra Raquf ön xəttə döyüşlərdə olub. Döyüşlərdə yaralanmış və atəşkəs elan olunduqdan sonra Bakı Ali Hərbi Komandirlər Məktəbinə daxil olub. 2003-2005-ci illərdə isə Azərbaycan Respublikası Silahlı Qüvvələrinin Hərbi Akademiyasında təhsil alıb. Çox maraqlıdır, kimə lazımdır əsassız olmayan bu cür məlumatlar paylaşmaq? Raquf Orucov 4 ildir şəhid olub. İlk dəfədir belə bir saxta məlumat eşidirik. Videoda kimin Raquf olduğunu necə təsdiqləyə bilərsiniz? Raquf sizin dediyiniz vaxtda Ağdamda vətənin müdafiəsində iştirak edib. Xahiş edirəm, şəhidlərimiz haqqında qeyri-dəqiq informasiyalar paylaşmayaq. Ailəsi olaraq verilən informasiyanı təkzib edirik. Şəhidlərimizin ruhu şad olsun.